Biri biznesini dəyişir, biri onu böyüdür, biri düşünür ki, bundan sonra heç bir müdirlə işləməyəcək, öz işini görəcək. Mental duyğular var, hansı ki biz bəzən elə bilirik ki, həyatda xoşbəxt olmaq ya gözəl bir muzikaya qulaq asmaqla olur. Həyatda uğurları necə ölçə bilərsən ki, sən nə qədər xoşbəxtsən? Bunları neyi çatmır ki, bunların hansı çatmır ki, insan uğursuz olsun? Bəs bu təqdimatı necə bacaraq biz? Bu təqdimatın o qızıl orta xətti nədir? Sən onları ediyə insanın keyfiyyətlər yaşadın və müştərivə də yaşatdın. Bir yerə yığışmaq başlanğıcdır, deyir Henry Ford. Biz bugün bunu bacarmışıq, amma onun üçün yığışmışıq ki bir yerə. Zümrüdlə addım-addımın bu mövsümlük sonuncu söhbətini edəcəyik, sonuncu podkastımız olacaq. Bilirəm ki, mənim kimi sizlər də istirahətə gedəcəksiniz və istirahətə gedən hər kəs ilk öncə yeni xəyallar qurmağa başlayır. Onlar biri biznesini dəyişir, biri onu böyüdür, biri düşünür ki, bundan sonra heç bir müdirlə işləməyəcək, öz işini görəcək. Biri deyir ki, artıq bəsdir, 20 ildir öz biznesimi qurdum, biraz dincəlməliyəm və s. və ilaxır. Bu qısa müddətdə çoxumuz bunu elə xəyal olaraq saxlayırıq, amma bəzilərimiz də reallaşdırırıq. Mənim kimi istirahətdə yeni ideyalar düşünən və bu ideyaları bəziləri gerçəkləşdirən və gerçəkləşdirə bilməyən hamı üçün bugünkü qonağım mənə elə gəlir ki, ən yaxşı müsahibimdir. Çünki o həm biznesin maddi, həm mənəvi tərəflərini yaxşı bilir. NLP mütəxəssisdir Ərşad müəllim, həm də biznes koçdur. O həm də uğurlu bir çox layihələrin müəllifi və biznes sahəsində inkişaf etmiş, özünü inkişaf etdirmiş, uğur qazanmış biridir. Ərşad Xankişiyev. Xoş gördük sizi. Sağ olun Zümrüd xanım. Ərşad müəllim, elə girişi istirahətdən vermişkən soruşmaq istəyirəm. Sizcə keyfiyyətli istirahət necə istirahətin adıdır? Necə bir istirahət etməliyik ki, siz qıraqdan baxıb deyəsiniz ki, bax Zümrüd yaxşı, keyfiyyətli istirahət elədi. İstirahət edən zaman əgər siz problemdən uzaqlaşa bilirsinizsə, düşüncələriniz öz yanınızdadırsa, işdə deyilsə, bütün səlahiyyətləri kiməsə verə bilirsinizsə, şahid olan və içinizdə bir rahatlıq yaşayırsınız, istirahət, yəni içində onun sakinliklə bağlıdır. O zaman demək olar ki, insan özünə bir anlıq qayıtdı. Həmişəlik olsa daha yaxşıdır, amma çox vaxt elə olmur. İçindəki sakinliyi qoruyub saxlaya bilirsənsə, istirahət daha maraqlı olur. Demək ki, bizim getdiyimiz, gördüyümüz yerlər yox, mənəviyyatla bağlıdır istirahətin keyfiyyəti. Əlbəttə, o mental duyğular var, hansı ki biz bəzən elə bilirik ki, həyatda xoşbəxt olmaq ya gözəl bir muzikaya qulaq asmaqla olur, ya gözəl bir şəkili görən zaman sevinirsən, odur. Ya keyfiyyətli bir yemək yersən, bir ləzzət alırsan, onunla bağlıdır. Amma əsl həqiqətdə elə deyil. Muzika dayanan zaman sən özünü necə hiss edirsən, şəkil yoxa çıxan zaman sən özünü necə hiss edirsən, o sənin daxili aləmində sakitlik, sükut olan zaman, öz yerində, öz düşüncəndə, öz xoşbəxtlik hiss edirsənsə, əsl dəyərlər oradadır yəni. Muzika yoxdur, mən özümü pis etdim. Şəkil götürürlər, mən özümə qayıtmadım, özümlə ola bilmədim. Bu, yəni, kiçik sevinç hissləridir. Amma əsl həqiqətdə özündə qalan zaman o xoşbəxtliyi qoruyub saxlaya bilirsənsə, o daha önəmlidir. Bəs bugün, Ərşad bəy, bilirəm ki, siz uzun illər, sizin haqqınızda eşitdiklərim, oxuduqlarım, sizin özünüz haqqında danışdıqlarınızdan yola çıxaraq bir çox suallarım olacaq. Mənə elə gəlir ki, yeni hansısa bir yola başlayan insanlar üçün də bu sualların cavabı maraqlıdır. Artıq oturuşmuş bir sahədə olanlar üçün və hətta uzun illərdə hansısa bir mövqedə olub, oradan bezib, yorulub, bəzən artıq belə deyim ki, eynilikdən, monotonluqdan yorulan insanlar üçün də sizin cavablarınız mənə şəxsən maraqlıdır. Bugünkü gündən baxanda bilirsiniz ki, en qədər kitablar yazılır. Biznes sahəsində, psixologiya sahəsində, yeniliklər haqqında danışılır. Və sizin gözünüzlə baxanda, çünki elə bir ömür yaşayır ki, bəzi insanlar, onun yaşadıkları kitabın öyrətdiyindən daha çox şeyə qadirdir. Mənə elə gəlir ki, bu nöqteyi nəzərdən sizin xeyli söz haqqınız var.
Sizcə bugünün uğurlu sahibkarı kimdir? Məsələn, mən öz işimi qurmuşam və psixoloji cəhətdən nə qədər hazır olmalıyam ki, uğurlu sahibkara çevrilə bilim? Maraqlı sualdır. Əlbəttə, həyatı kitabdan oxumaqla öyrənmək olmur. Bəli. Onun bəzi cizgiləri orada ola bilər. Başqasının təcrübəsindən oxuyub öyrəndiyim bir şeylər olar. Amma həyat təcrübəsinə çevirmədən, sən onu yaşamadan, sən nə olduğunu bilməzsən. Bəli. Belə bir misal var, deyir, mən necə başa salım ki, roza gülün iyisi necə olur? Bəli. Onu iyisiləmədə bilməzsən. Həyat ona bənzəyir yəni. Uğurlar haqqında biz danışan zaman, sən əgər həyatda uğurların olmasa, olmayıbsa, sən nə olduğunu bilməzsən. Bu neyin bahasına başa gəlir? Keçdiyin, yaşadığın, əldə etdiyin nailiyyətlər və bu, deyək, bizneslə bağlı olan tərəfidir. Yəni, biznesdə uğurların varmı? Neyinin ölçülə bilər? Yəni, sənin nə qədər böyük şirkət qurubsan, nailiyyətləri nə qədərdir biznesdə, nə qədər pul qazanıbsan, nələrin var? Amma həyatda uğurlar çoxdur və şəxsi həyatında uğurlar necədir, ailə həyatında uğurlar necədir? Bunların hamısının ölçülən bir miqdarı olmalıdır. Neynəsə ölçülməlidir. Həyatda uğurları necə ölçə bilərsən ki, sən nə qədər xoşbəxtsən? Biznesdə olan uğurların sənin həyatda olan uğurlarına uyğun gəlirmi? Yoxsa pul dalınca o qədər qaçırsan ki, öz həyatın yadından çıxıb. Mən bu yaxınlarda istirahətə getmişdim. Orada eşitdim ki, bir ailə var. Onların xeyli özlərinin biznes sahələri var və müxtəlif və uğurlu. Amma eşitdim ki, onlar nə istirahətə vaxt ayırmır, nə özlərinə belə deyim ki, bir gedib başqa bir ölkə görmürlər, hansısa bir sərgilərdə iştirak etmirlər və s. və ilaxır. Əlbəttə ki, bu insanın öz seçimidir. Bəlkə doğrudan da o cür onlar xoşbəxtdir. Amma düşünürəm ki, bir insan fərqinə varsa ki, o pul arxasınca qaçır və xoşbəxtliyini unudur, yəqin ki, bir yerdə dayanar. Bəs o dayanmamağın səbəbi nədir, Ərşad bəy? İnsanın təbiəti ilə bağlıdır. Çox yerə yazmaq olar. Əgər İnsan lap uşaqlıqdan hansı ailədən çıxır, ora baxmaq lazımdır. Səbəb oradan ola bilər. Yəni, bunun valideynləri bu şəkildə yaşayıblar, bu həyat tərzi keçiriblər. Bir o ola bilər və bu istirahətin nə olduğunu bilmir. Başqa səbəb nə ola bilər? Yəni, həyatın mənasını orada görür. Və ola bilər ki, insan həqiqətən o istirahəti o cürdü işdən ləzzət aldığı üçün orada olur. Bu da ola bilər. Demək olmaz ki, səhv edir. Amma insanlar həyat kalisosu var. Ora baxan zaman həyat nə qədər mürəkkəb olub, hansı sahələri var, sən hamısında ola bilirsən. Bizneslə, ailənlə, putişestiv eləyə bilirsən, dostlara vaxt ayıra bilirsən, özün üçün meditasiya eləyə bilirsən, şəxsiyyət vaxt ayıra bilərsən. Bunların hamısı bir yerdə olan daha qarmalanlı həyat. Konfutsi deyirdi ki, sevdiyiniz işlə məşğul olun ki, heç vaxt işləmək məcburiyyətinə qalmayasınız. Amma bir də bugünkü dillə desək, belə deyim ki, bazarın tələbi var. Axı hamıya nəsib olmur, Ərşad bəy, sevdiyi işlə məşğul olmaq. Biz nə vaxt qərar verməliyik? Yaşımızın hansı dönəmində öz hisslərimizə qalib gəlməliyik, tələsməməliyik ki, ancaq sevdiyimiz işlə məşğul ola bilək. Gəlin, siz də bilirsiniz bugünkü bazarın tələbini, işçiyə olan ehtiyacı ki, hər kəsə nəsib olurmu sevdiyi işlə məşğul ola bilmək? Yox. Mən də onun tərəfləri deyirəm, yəni ancaq sevdiyin işi görməlisən. Burada çox bəzən insanların başını o qədər doldururlar ki, ancaq sevdiyin işi görə bilərsən. Hardan o dünyaya gəlib ki, sevdiyin işi sən görməlisən? Bəlkə görə sevə bilərsən. Çox maraqlı yanaşmadır, bəli. Bir insanla bir ünsiyyət qurmaqdan əvvəl sən fikirləşə bilməsən ki, mən bunu sevdiyim üçün bu insanla bu ünsiyyəti quracam. Bəli. Sən bir işlər görürsən, bir asıllıq var, bir inan var, onun üstündən o insanla ünsiyyət quran zaman daha xoş münasibətlər yarana bilər. Daha bir sevimli insana çevrilə bilər. Bəli. Amma sevmirdin, sonra sevdin. İşdə belə ola bilər. Niyə bu işə bağlamayaq? İşdə də ola bilər, əlbəttə ki. Mən şəxsən hansı sahədə biznesim olmağına baxmayaraq, bütün sahələrdə heç birini onu sevmədən başlamışam. Mənim ona bağlılığım olmayıb elə bir. Amma işi gördükcə, onu o qədər gözəl görmüşəm ki, nailiyyətlər əldə olduqca mən işi sevmişəm. Niyə də yox? Niyə bu tərəfdən baxmırıq? Ərşad bəy, bir də belə
soruşum biraz şəxsi olacaq. O nailiyyət nədir? Belə deyim ki, pul qazandıqca siz o işi sevməyə başlamısınız, yoxsa o nüfuz tanındıqca siz o işi sevməyə başlamısınız? Məsələn, mənə həmişə bu maraqlı gəlib bu seçim. Bəzi insanlar daha çox nüfuz gətirən, tanınan, şöhrət gətirən işlər arxasınca qaçırlar. Bəlkə də orada qazanc o qədər yoxdur, amma bəzi insanlar konkret məbləğə uyğun motivasiya olunurlar. Siz hansındansınız? Şəxsi bunu sizdən soruşuram və sizcə hansı daha maraqlıdır? Hansının marağı daha uzun ömürlüdür? Mən heç vaxt pulun miqdarı nə qədər olduğunu biznesdə axtarmamışam. Nə qədər pul olmalıdır ki, mən xoşbəxt olum? Ya bu ayın axırında nə qədər qazanmalıyam? Gündəlik gördüyün işi gözəl gör, nəticə mütləq olacaq. Və məni onun nəticəsi motivasiya etməməlidir. Mən hal-hazırda bu gün əlimdə gördüyüm iş necə gördüm günün axırında? Nə nailiyyətim oldu? Hansı gözəlliyi, hansı dəyəri yarata bildim? Bunların cəmi dediyimiz nəticəni gətirir verir. O həm də sizə uğur gətirir, həm də sizi bir vaxtdan sonra artıq digər uğurlarla yanaşı, maddi gəlirlə yanaşı, həm də sizi tanınmağınıza kömək edir gördüyünüz işlər. Bunlar sonradan olan nəticə kimi baxmaq lazımdır. Bunlar hamısı olacaq, şan şöhrət də olacaq, pul da olacaq, sizi sevəcəklər də, sizi alqışlayacaqlar da, sizi gələndə yerdə göstərəcəklər, kəlli də görüşəcəklər. Bunlar nəticədir. Yəni ona vurulmaq lazım deyil. Hal-hazırda əlində gördüyün işi sən necə görürsən? Fikir, fokus olmalıdır. O olan zaman nəticə mütləq olacaq. Siz elə bir övlad böyüdürsünüz. Siz fikirləşirsiniz ki, bunun nəticədə mənim oğlum daha bir insan olmalıdır, deyək. Övladım daha bir insan olmalıdır. Bəli. Ha, tamam, arzulayın onu. O nəticə ola bilər? Xeyr. Olmaya da bilər. Amma sən hal-hazırda nə qədər vaxt övladınıza aparırsınız, nə verirsiniz ona, necə yetişdirirsiniz, nələrlə övladınız məşğuldur? Bu gündəlik damla-damla olan hər addım, hər kiçik addım o nəticəyə gətirib çıxarda bilər. Ora fokuslanıb şan-şöhrət naminə yaşamaq lazım deyil. O olan zaman mən xoşbəxt olacağam. Yox. Niyə hər dəqiqənin qiymətini vermirik ki? Niyə hər dəqiqə ona nə verir ki, onun haqqında fikirləşmirik ki? Ərşad müəllim çox maraqlı bir mövzuya toxundu. Doğrudan da evlad tərbiyəsinə toxunmadan demək olar ki, bir buraxılışımız da olmayıb. Çünki onlar haqqında danışmasaq, biz nəyəsə göz yummuş olarıq. Doğrudan da belədir. Əgər biz uşaq tərbiyəsində nəticəyə fokuslansaq, bugünü unudarıq və ən xırda uğursuzluq bizi məyus edər. Çox sağ olun ki, bu haşiyəyə də çıxdınız, bunu da vurğuladınız. Ərşad müəllim, gəlin səmimi danışaq ki, çıxdığımız bütün yollar bizi uğura aparmır. Bu həm biznes sahəsində və bütün sahələrdə, istər şəxsi münasibətlər, istər iş münasibəti, istər öz qurduğumuz iş olsun, heç bir fərqi yoxdur. Bəs biz uğursuzluğa düçar olanda, bəs biz hansı sahədə, istər belə deyim ki, kollektiv münasibətlərdə, istərsə də yeni qurduğumuz bir işdə düşündüyümüz kimi işlər alınmasa, necə özümüzü hazırlayaq? Psixoloji olaraq nələri bilməliyik ki, siz də bilirsiniz, mən də bilirəm ki, bir uğursuzluqda nə qədər çökən, yenidən başlaya bilməyən, özünə qaplanan və belə deyim ki, daha arzu olunmayan addımlar atan insanlar görmüşük, görürük və bugün də var. Bunların öhdəsindən gəlmək üçün biz psixoloji olaraq nələrə hazırlaşmalıyıq, nələri dəqiq bilməliyik? Əvvəl gəl uğurun nə olduğunu düzgün başa düşək. Başa düşək. Uğur bir uğursuzluqdan başqa uğursuzluğa gedən uzun bir yoldur. Amma burada bir şey var. Gərək həvəsini itirməyəsən. Ərşad müəllim, bəs orada, bu bizi yormur mu? Əgər həvəsini itmirsə, yox, elə önəmli olan, yəni biznesmen adi insanın fərqi nədir ki? Bilmirəm. Biznesmen bir uğursuzluqdan üzləşən zaman orada ilişib qalmır. Ona mane kimi baxmır, onun həllini axtarır. Və başqa bir uğursuzluğa uğrayan zaman yenə ona elə baxmır. Fikirləşir ki, bu mənə nə verdi? Bu mənə nəyi öyrətdi? Səbəb nədir? O addımları ata-ata uğur əldə edir. Bu, həyatda çox belə məsələlər var, yəni, misallar var. Ərşad müəllim, bəs biz çox üzr istəyirəm, biz nə oxumalıyıq, biz hardan dərs almalıyıq, biz necə bu qədər sağlam psixologiyaya sahib olmalıyıq? Məsələn, mən özümdən deyirəm ki, hətta belə deyim ki, uzun illərdir psixologiya oxuyuram, bu mənə çox maraqlıdır. Buna baxmayaraq,
Böyük bir uğursuzluq məni cəsarətimi qırar. Mən başqa bir uğursuzluğu düşünmək məni qorxudar. Bəs nə etməliyəm ki, bu qədər sağlam psixologiyam olmalıdır? Mental olaraq siz həm də bilirəm ki, mentorsunuz. Siz mənim kimi düşünənlərə nəyi təklif edirsiniz? Nəyi bilməliyəm ki, mən uğursuzluqda çökməməliyəm, əksinə onun həll yolunu tapmalıyam. Əgər siz baxışınız necədir olan uğursuzluğa? Siz əgər ona uğursuzluq kimi baxırsınızsa, sizin motivasiyası itir. Əgər siz o uğursuzluğa deyirsiniz, analiz edirsiniz, bu məndə niyə oldu? Neyi bilmədim bu başıma gəldi? Bilsəydim gəlməzdi. O coach направлениясında belə bir Kurov modeli var. Bəli. Yəni məqsədim nədir? Nə edəcəm? Hal-hazırda neyi başarıram və axırda nə olacaq? Belə bir sadə bir üsul var. Məqsədim nədir? Nə etmək istəyirəm? Hansı variantlar var və nə edim hal-hazırda? Çox bir sadə şeydir. Bir uğursuzluğa uğrayan zaman fikirləşsən, bu uğursuzluğun səbəbi nədir? Nəticə uğursuzluqdur və səbəb nə oldu? Yəqin ki, nə isə bilmədiyiniz üçün o addım atdınız, bu uğursuzluğa nail oldunuz. Neyi bilmirsə onu öyrənirsiniz. Ondan sonra öyrənən zaman nə olur? İçinizdə bir dolğunluq əmələ gəlir ki, mən bunu bildim, səbəbi bildim. Nəticə uğursuzluq idi, amma səbəb başqa bir şey idi. Bu şeyləri yəqin siz də bilirsiniz. İnsanın neyi var ki, bir cismi var, bədəni var, bir düşüncəsi var, mental nə? Bir enerjisi var, bir də emosiyaları var. Qısa şəkildə bu insanın göstəriciləridir, nə bilir, onu əhatə edən bir şeydir, əsas vacib şeylərdir. Bunları neyi çatmır ki, bunların hansı çatmır ki, insan uğursuz olsun? Əgər fiziki sən bir işin daha sonra getməlisən, amma getmirsən, uğursuzluğa nail olursan, sənin fiziki ilə bağlıdır. Sən getmədin ora, fiziki getmədin, o işi görmək lazımdır vaxtında və nəticə uğursuzluğa gətirdi, çıxartdı. Ya uğursuzluğun səbəbini axtaran zaman, mənim düşüncəmdə niyə çatmadı ki, mən o addımı atdım, getdin, amma düşünülməmiş şəkildə, yanlış bir fikirlərlə getdin, yenə uğursuzluğa nail oldun. O da var. Bunların ikisi də var, amma yenə uğursuzluq var. Burada nədir? Neyin çatmadı? Burada yəqin mən daha çox enerji itirməli idim ora, o işi görməyə, amma tənbəlli getdim. Getmədim, işin də tənbəl getdim. Uğursuzluğa nail oldum. Bu da var sizdə deyək. Daha nə yoxdur? Emosiya. Emosiya o işin şirinliyidir yəni. Mən o işi hansı həvəslə gördüm? Nə qatdım ora? Onu sevə-sevə gördüm, yoxsa bücürptərlik bir alınar, alınmaz da yox. Bu dördün bir yerdə olan zaman sənin nailiyyətlərin mütləq olacaq. Ərşad bəy, çox maraqlı nüanslara toxunursunuz. Onda qoyun mən onlardan çıxış edərək, mən elə gəlir ki, hamı bu dəqiqə bu sualları düşünür. Onların da yerinə sizə bu sualları verim. Deyirsiniz ki, emosiya. Bəs bugünkü gün bizə öyrədilənlər var da, siz də bilirsiniz ki, koçlar, treninqlər keçirilir ki, özünü təqdim etmə bacarığı. Yəni sən özünü, bəlkə də sən çox savadlı, çox bacarıqlı, çox işgüzar ola bilərsən, amma özünü düzgün təqdim etməyə bilərsən. İndiki dönəmdə də vaxt azdır, heç kim kimisə tanımaq üçün günlərlə vaxt sərf etmir. Bəs bu təqdimatı necə bacaraq biz? Bu təqdimatın o qızıl orta xətti nədir? Belə deyim ki, məsələn, siz özünüzü mənə həddindən çox belə təqdim etsəniz, düşünərəm ki, bu çoxdur. Bir müdir olsam və yaxud da ki, təqdim edə bilməsəniz də düşünərəm ki, özünü təqdim edə bilməyən biri necə yaxşı işçi olacaq? Bəs qızıl ortanı necə mən təyin etməliyəm? İnsanlar hamısı bir-birinə fərqli olduğuna görə mən onlara çox önəm vermirəm. Mən insanlar tanıyıram ki, şəxsən gəlib işə düzəlib, amma o qədər utanır ki, danışmağa. Özünü təqdim edə bilmir, adam familiyasının gücünə deyə bilir. Baxır, sahibkarın, biznesmenin insanları seçməyinə. Biz onun təqdim etməyindən maraqlı çox olmalıyıq, yoxsa onun işinə fikir verməliyik. O işləri necə görəcək? Onun nailiyyətlərinə biz baxmalıyıq.
İndi sosiallərdə o qədər infoçiganlar var ki, o qədər özünü gözünə təqdim edir, axırda tutub ötürməyə atırlar. Bu təqdimat nə qədər önəmlidir yəni. Olsa daha yaxşıdır, amma işinin keyfiyyəti ilə bağlı olsa daha yaxşıdır. Haklısınız. Bunun birinin olub, o birisinin olmamağı yanlış bir şeylər gətirib çıxardır. İnsan, cavanların olan problemlərin ən böyüyü bilirsiniz nədir Zümrüd xanım? Buyurun. Səhər-səhər telefonu açır, orada birinin nailiyyətlərinə qulaq asır və elə bil ki, o yaşayır o hissləri. O dediyimiz gözəl işləri görə-görə, sevə-sevə görən zaman o insanın orqanizmi endorfin qarmonu ifraz edir. O bir həvəs yaradır, motivasiya yaradan qarmondur. Amma insanın telefonda qulaq asıb başqasının nailiyyəti özü kimi qəbul edir, endorfini alır. Tənbəllik gətirib çıxardır. Heç insan deyir ki, nəyə işləyimi aldım da. Özünü asıl deyir, o haqda fikirləşmir. Amma o qarmon qana keçən zaman insan elə bil ki, onu yaşadı. Keçmişdə yox idi. Bir 30 il, 40 il bundan vaxt telefon olmayan zaman bunlar yox idi. Bəli. Sən durardın, gedib idman edərdin, yevi iş görərdin fiziki. O qarmonları alardın, sonra baxıb ləzzət alardın gördüyün işdən. Ərşad müəllim, Həqiqət o idi. məncə bu həqiqəti biraz tam həqiqət kimi qəbul etməyəcəm, üzrlü sayın. Niyə? Buyurun. Düşünürəm ki, 30-40 il öncə də uğurlu insanlar var idi və xeyli uğursuz, tənbəl insanlar var idi. Telefonda yox idi, hətta televiziyanın belə olmadığı vaxtında uğursuz insanlar, tənbəl insanlar, başqasının uğuruna baxıb həsəd aparan insanlar olub, bu gün də var. Mənə elə gəlir ki, bu biraz seçim məsələsidir. İndiki dövrdə də sizin özünüz bugünün insanısınız və xeyli uğur qazanmısınız. Siz də telefona baxırsınız. Mən düşünmürəm ki, siz telefonu həyatınızdan çıxartmısınız. Deməli, nəyə baxdığınızı düzgün təyin etmək, düzgün seçmək önəmlidir. Biraz belə deyilmi sizcə də? Doğru vurursunuz Zümrüd xanım. İndi gəlin başqa bir şeydir. Dalaşmayaq qətiyyən, amma bunu müzakirə edək deyə düşünürəm. Tamam. Mən biraz kökünə qayıtdım. Sizin dediyinizdə də həqiqət var. Bəli, mən də telefona baxıram. Amma bütün gün orada keçirtmirəm. Mənə nə lazımsa seçib ona baxıram. Bəli. Amma biz indiki gənc nəslin həyat tərzinə baxaq. Bizdə restoranda bir 80 nəfər insan çalışır. Öz təcrübəmdən danışıram. 80 nəfər insan çalışır. Bunların hər birinin telefonu var. Hər birinin 5 dəqiqə vaxtı olan kimi telefonda oturur. Yanından klient keçir, müştəri keçir, onu görmür. Seçimi hardadır bunun? Problemli Sual seçim. doğru ortaya. Bəli, problemli seçim. Biz bütün iclaslarda bunu müzakirə edirik və deyirik ki, bundan sonra telefona, iş vaxtına baxmayın. Bir dövr oldu bunların telefonunu vapşı yığışdırdıq ki, heç kimə telefon verilməyəcək. İşçilər o qədər bu telefonu öyrənib ki, bunların 50% dedik ki, biz işdən çıxırıq. Bir xəstəliyə çörədir. Çox maraqlıdır. Tamam. Çox maraqlı statistik. İndi biz bu insanları başa saldıq. Hər tərəfli ki, telefona baxmaq olar o vaxt ki, sən işdən çıxandan sonra günorta yeməyinə gedən zaman gedib baxa bilərsin. Müştəri olmayanda. Yox, müştəri olmayanda bu keçmir də. Çünki vərdiş eləyib 5 dəqiqə darıxır, sırası keçir, orada maraqlı bir şeyə baxır. İndi insana azadlıq verildi, seçim verildi, insan onu istifadə edə bilirmi? Yox. Və bu illər də belə davam edir. Bunda nə etmək lazımdır? Mən onun üçün misal çəkdim. Əvvəl bu heç yox idi, problem də yox idi. Mən bunu uğurla, uğursuzla bağlamıram. Amma təsir edirmi? Bəli, edir. Bəli. Əgər o telefon olmasaydı, o yerindən durub bir işlərin dalı sıra gedərdi. Bəzən saatlarla oturur telefonda. Durub idman eləməlidir, onu yetmir. Durub işə getməlidir, deyir yarım saat gec getsəm nə olar? Yəni, o qədər insanı özünə cəlb edir ki, insan bəzi uğurların onun hesabına itirir. Ərşad müəllim, belə sual verərdim ki, sizcə qüsurlu xarakteri olan, amma peşəkar işçi daha yaxşıdır, yoxsa mükəmməl xarakterli, daha zəif peşəkar işçi? Yəqin psixologiyada siz də bilirsiniz, IQ, EQ var. İntellekt tərəfi var, bunun yəni ağlın intellekti, bir də emosional intellekt. Əvvəllər çox, intellektə çox yer verirlər, ağıl intellektinə, yəni insana nə qədər ağıllıdır bu. Amma son zamanlar emosional intellektə önəm verirlər. Yəni, ola bilər, neysə az bilsin. Amma xarakteri gözəldir. Komandada işləyə bilir. İnsanlarla yola gedə bilər. Bilmədiyi şeiri öyrətmək olar.
Amma xəssiyyətində problem varsa, onu düzəltmək çox çətindir. Biz deyirik. İcazə verin sizə alqışlayım. Çünki mən həmişə belə düşünmüşəm. Bunu əksini düşünənləri də başa düşmürəm və çox sağ olun ki, doğrudan da bu cür xarakterin önəmini vurğulayan sahibkarlardansınız. Sağ olun. Burada biraz dərinliyə getmək lazımdır ki, maraqlı olsun insanlara. Bir bıçaq var. Bıçaq nə üçün? Deyək, ət kəsmək üçün, çörək kəsmək üçün nə qədər iti olsa, bıçaq iti olmalıdır. Nə qədər iti olsa, daha keyfiyyətlidir yəni bıçaq. İnsan ağlı da iti olmalıdır. Nə qədər iti olsa, bir o qədər şeylərin həllini düz tapa bilər. Amma bizim ağlımız nə qədər həqiqəti təsdiq edir? Problem oradadır. Əgər bu həqiqət deyilsə, onda iti ağıl nə edər? Çox zərər vurar. Ona görə deyirlər ki... Deyirsiniz ki, ağıllı olmaq, belə başa düşürəm ki, demək, sözünüzün məqsədi belədir ki, əgər səhvim varsa düzəldin, ağıllı insanın qüsurlu xarakteri varsa, o ağıl ziyana işləyəcək, amma xarakteri yaxşı olan bir adamın az ağlı belə bizim xeyrimizə işləyəcək. Tamamilə doğrudur. Ona az ağıl deyən zaman, yəni, o insan xüsusiyyəti, xoş xüsusiyyəti olduğuna qədər insanlar eşidə bilər, bilməni öyrənməyə çalışar. Ağıllı insan isə özünü o qədər ağıllı hesab edir ki, o insanları işitmir. O elə bir ki, hər şeyi bilir. Ərşad müəllim, müdir-işçi arasındakı psixoloji baryer necə olmalıdır? Çünki bir dövr olub ki, siz də bilirsiniz ki, kollektiv şuur önə çıxıb, bütün cəmiyyətlərdə kollektivçilik təbliğ olunub. Sonrakı dönəmdə artıq fərdiçilik müzakirələrə gəlib çıxıb, fərdiyyətçilik ön plana çıxarılıb. Sonradan yenidən iş yerlərində və sairələrdə kollektiv münasibətlər alqışlanmağa başlayıb. Siz necə düşünürsünüz? İşçilər arasında deyil, müdir-işçi arasındakı bərabərlik, münasibət, psixoloji baryer necə qorunmalıdır? Əlbəttə burada çox yanaşma var, fərqli yanaşma var. Əgər sahibkar ya biznes men öz işçiləri olan münasibəti bir ailə ilə müqayisə edə bilsə, çünki günün 8, 9, 12 saatın insanlar sahibkarla bərabər çalışırlar. Burada necə atmosfer olmalıdır? Xoş əhval-ruhiyyə olsa, işin keyfiyyəti bir o qədər yaxşı olar. Amma biraz geri qayıtsaq, insanların düşüncəsinə qayıtsaq, sahibkarın çox elə fikirləşmir. Deyir, mənim xoş münasibətim bu işçidə tənbəllik yarada bilər, bərabərlik yarada bilər. Bu işin görməz, arxayınçilik yaradar. Əvvəllər elə idi və buna nə edirlər o zaman? Qorxu yaradılar. Yəni, sahibkar işçinin qəlbində qorxu yaradır ki, qorxusundan bu işi görsün. Zəhm yaradırlar, belə bir şey. O, biraz köhnəldi. Müasir dövrdə işləmir. Sahibkar nə etməlidir? Birinci, öz düşüncəsini düzəltməlidir, fikirləşməlidir ki, insanlar işi sevib ora gəlməlidir. Orada hansısa bir gözəl aura olmalıdır. İnsanlar evdən işə kollektiv naminə gəlməlidir ki, mən gedəcəm, insanlarla ünsiyyətdə olacam, mənə orada daha xoşdur. Belə bir atmosfer yaratmaq lazımdır. Amma yarada bilirlərmi? Çoxları yox. Çünki biraz o yolda çalışmaq lazımdır. Onu dərk eləmək lazımdır, onu öyrənmək lazımdır. Xəssiyyəti dəyişməlisən. Əgər o xəssiyyət səndə yoxdursa, sən onu yarada bilməzsən. Siz öz xarakterinizi dəyişdiniz, təlimlərə getdiniz, yeni kitablar oxudunuz və düşündünüz ki, əvvəlki dönəm bitib, qorxu, zəhm öz əhəmiyyətini itirib, müasirləşdiniz. Bəs işçilər nə qədər buna hazırdır? Bu bir tərəfli olmur da. Əsas problem də oradan da yəni. Əgər sahibkar bilirsə, mən özümü dəyişirəm, bu yolda hansı addımları atıram, öyrənirəm, amma mənim komandada olan işçilərimdə bu şuur, bu düşüncə yoxdur. Bu boşluq əmələ gətirir. Bu alınmaz. Birlikdə oxumaq lazımdır. Bildikləri onlara ötürmək lazımdır. İndi coach şkolalar, biznes şkolalar, mentorların əsas işi onunla bağlıdır yəni. Özlü hörmət edən sahibkar, işin böyüdən sahibkar mütləq öz komandasını öyrətmək üçün vaxt ayırmalıdır, yer ayırmalıdır, pul ayırmalıdır, onun təşkilatçılığın mütləq özünə götürməlidir.
Bu olan zaman dedi, Ərşad bəy, sizin dediyiniz o ayda bir dəfə, 2 ayda bir dəfə və yaxud da ki, həftələrlə, indi bilmirəm, siz bunu düzgün bilirsiniz. İşçiləri təlimlərə aparmaq, təlim məktəbləri, koç məktəbləri var. Ora aparmaqdan danışırıq və yaxud da ki, mütəxəssisləri gətirib şirkətində işçilərlə görüşdürüb onlara yeni nəsil münasibətlər haqqında söhbətlərə çağırmaqdan danışırıq. Səhv başa düşmədimsə. Bəli. Bəs sizin özünüz bu cür təlimlər verirsiniz, bildiyim qədər. Necə düşünürsünüz? Ürək açandırmı nəticə? Bir işə yarayırmı? Həm sahibkar baxımından, həm işçi baxımından. Mütləq nəticələr olur, var və olacaq. Bunun başqa yolu da yoxdur yəni. Sən bilməyən bir insanı başa salmaq üçün nə qədər vaxt ayırarsan və onların sayı, işçilərin sayı 100, 200, 500 nəfər olan zaman sən nə qədər o vaxt ayıra bilərsən? Mümkün olmayan şeydir. Yəni, hər insanla ayrı-ayrılıqda danışmaq, başa salmaq. Önəmli olan nədir? İndi kollektivini oxuyurlar. Yəni, şirkətlər çağırır, ən öndə gedən işçiləri 3 günlük, 5 günlük təlimlər təşkil edirlər, offline, online və onların bilmədiyi şeyləri onlara göstərirlər. Yəni, buna demək olmaz ki, insanlara öyrədirlər. İnsanların elə bir qaranlıq bir yerə işıq salırlar ki, onsuz da o var, amma onlar görə bilmir. Həqiqəti göstərirlər insanlara. Hansı şəkildə, deyək, müdrik insanların belə bir sözü var, deyir ki, mən heç kimi öyrətmirəm, heç kimi də başa salmıram. Onların qaranlıq olan yerinə işıq salıram. Hansı ki, onlar var o insanda, amma o hazır deyir ora baxmağa. Çox maraqlıdır. Qaranlığa işıq sal ki, onu görə bilsin. Koçların əsas gördüyü iş nədir? Bir şey etmir ki, ancaq sual verir. İnsanların öz resursundan, öz düşüncəsindən nə dünyaya gəlirsə, insan ona daha çox qiymət verir. Sual verir koç, siz özdə onu tapırsınız. Tapdığınız üçün sizə daha maraqlı olur və onun dalı sıra gedirsiniz. Bu niyetdir ki, koç bir şey öyrətmədi ki. O qaranlığa işıq salmağa bənzəyir. Yəni, siz tapdınız, siz fikirləşdiniz, sizin düşüncəzdən doğdu, siz onu həyata keçirə bilərsiniz. Mən desəm ki, siz gedin, mənim dediyimi edin, bu işləməz. Və çox vaxt işləmir. Çünki siz ona hazır deyilsiniz. Düşüncəz, bədəniniz ona hazır deyil. Bəli. O baxışı dəyişmək üçün siz onu özünüz tapmalısınız. Əziz dostlar, əziz bizi izləyənlər, qeyd edeyim ki, bugün qonağıma bir çox sahədən sual verirəm. Yenicə bizi eşidirsinizsə təəccüblənməyin, çünki qonağım bir sahənin mütəxəssisi deyil. Uzun müddətdir ki, o biznesin müxtəlif sahələrində uğur qazanıb, həmçinin təlimçidir və NLP mütəxəssisdir. Belə bir nüansları özündə cəmləşdirən adam tapmaq çətindir. Ona görə də çalışıram ki, hamını maraqlandıran sualları ünvanlayım. Sizə görə belə deyim, bir mütəxəssis gözü ilə baxanda sağlam rəqabət nədir? Hansı rəqabəti biz sağlam, hansını isə qüsurlu hesab edə bilərik? Rəqabət çox gözəl şeydir, amma o təmiz olsa, təmiz niyyətlər daxilində olan zaman. Bu nədir? Bəziləri deyir ki, ən gözəl rəqabət sənin müştərinin səndən razı olmağıdır. Müştəri həmişə haqlıdır deyirlər, belə bir cümlə var. O başqa. Yəni, əgər sən bir konkurentlə rəqabət aparırsansa, ən asan yolu sənin müştərinin səndən razı olmağıdır. Ya sən heç bir... Başa düşdüm. Sən ona qalib gələcəksən onsuz da. Bəli, əgər burada nəciblik var yəni. Sənin müştərin səndən razı olması üçün sən nələr etməlisən? Məhsulun keyfiyyətli olmalıdır, sənin insani keyfiyyətlərin gözəl olmalıdır, arazda münasibət olmalıdır, inam olmalıdır, müştərini daimi izləməlisən, daimi olan probleminin yaranan zaman sən nə etdin? Bunlar önəmli olan şeydir. O vaxt klientin, müştərin səndən razıdır. Səndən razı olan müştəri gedib sənin konkurentdən bir şey almaz ki, sənin qiymətini verəcək. Artıq rəqibin məğlub olacaq. Məğlub deyirik, amma bu öz də yaxşı şeydir. Yəni, bu sənin müştərindir.
Sən onu başardın. Rəqibin onu başarmadı. Sənin günahın var mı burada? Yox. Sən onları edikdə insanı keyfiyyətlər yaşadın və müştərivə də yaşatdın. Amma onu başarmadı, o nə etsin? O da yeni fikirləşsin. İndi bax, o rəqib düşüncəli insan olarsa, gəlib sizdən soruşar. Mən də eyni işi görürəm, məndə niyə alınmır? Sən də bildikləri deyə, qoy da geçsin öyrətsin, qoy da qazansın. Düzgün rəqabət belə olur. Amma bizi öyrətmədilər. Bizə sən hamıdan qabaq. Ərşad bəy, sizdən soruşsalar uğurunuzun sirrini dəqiqliklə deyirsinizmi? Bəli. Bəs deyirdilər ki, usta, belə deyim, el sözümüz var, bilirsiniz, deyirlər ki, usta hər şeyi öyrətməlidir, amma bir dənə nəsə saxlamalıdır. O fikir öz əhəmiyyətini itiribmi? Bir şey, mən başa düşə bilmirəm bir şey nədir yəni. Hamısını deyirsiniz. Orada gizli bir şey yoxdur ki. Gizli nə ola bilər ki insanın? Mən bir şey tapa bilmirəm ki, neysə kimdənsə gizlədim. Çünki məndən öyrənməyəcək, başqa yerdən öyrənəcək. Əgər mən onu desəm nə olacaq ki? Xoş münasibətiniz yaranacaq, həyatda bir dostun artacaq. O insan da bəlkə bir şeylər sənə verə bilər. Yəni o paxıllıq dediyimiz keçmişdə qalmış, onlardan uzaqlaşmaq lazımdır. Bizə düzgün öyrətməyiblər. Biz onun əziyyətini çox çəkirik. Paxıllıq mənə nə verir ki? Çox maraqlı yanaşmadım. Paxıllıq mənə nə verə bilər ki? Mənim ətrafımda çoxlu konkurentlərim olub. Mən onların heç olmasa həftədə bir dəfə gedib oturub bir çay içirəm. Söhbət edirəm. Onların çoxu Elə maraqlı. Onların çoxu isə mənim heç bir dəfə də ofisə gəlmir. Mən hiss eləyirəm ki, onun düşüncəsi nədir. Amma mənə maraqlı deyil. Mən gedirəm, bunu neçə aldın, neçə satdın, necədir, işləri necədir? Mənə maraqlıdır. Əgər mənə deyərsə, lap yaxşı, deməsə də problem yoxdur. Konkurentə konkurent kimi baxmaq özü düz deyil yəni. Adım qoyublar, konkurent mübarizə çeviriblər. Mən kimləsə mübarizə aparıram. Niyə? Elə maraqlı qonağım var ki, istəyirəm ki, saatlarla danışam, amma bugün həyat daha səsli küylüdür. Biraz öncə qonağım Ərşad bəyin də dediyi kimi, artıq istər sosial media, istər telefon, gündəlik həyat o qədər axın kimidir, o qədər sürətlidir ki, bilmirsən ki, zamanı necə böləsən. Bugün də necə vaxt gəlib keçir, heç özüm də bilmirəm, amma bilirəm ki, az qalıb söhbətimizin sonuna. Elə ona görə də gəlin zamandan da danışaq Ərşad bəy. Necə düşünürsünüz? Bir insan işinə, ailəsinə, öz hobbilərinə, sosial mediasına, dostlarına, qohumlarına fərq etməz zamanını necə bölməlidir? Oxumağına, özünü inkişaf etməyinə necə çatmalıdır? Çünki elə bir dövrə gəlmişik ki, həm çox dünyadan bir xəbər, insanlar çoxdur, həm də günü-gündən özünü inkişaf etdirən, yeniliklərə açıq bir nəsil yetişir. Bax, onlar nələri dəqiq tənzimləməlidir, vaxtını, zamanını necə bölməlidir ki, zaman onların lehinə, xeyrinə işləsin? Əgər insanın planı yoxdursa, mən gün ərzində nə edəcəm? Problem oradan başlayır. Hər bir insanın çeklisti, ona çeklist bilmirəm, başqaca nə adlanır? Çeklisti olmalı, yəni mən sabah durub nə edəcəm? Axşamdan. Bu, bunun başında düşüncəsində yoxsa o problem. Çünki niyə insan səhər yerindən durur, fikir, nə edim? Gedim iskan çay içim, sonra nə edim? Gedim duş qəbuldan, sonra nə edim? Bilmirəm, baxaram da. Bu həyat tərzi deyil. Mən axşamdan hər şeyimi planlaşdıram. Və günün axırında da deyirəm, bu gün planlaşdırdığım işləri həyata keçdimi? Keçmədisə niyə? Yəni, analiz günün axırında. Sonra yeni planlar sabah üçün. Bu şəkildə olur. Bu olan zaman sənin həyatda xaos olmur. Xaotik üçün yaşamırsan. Əgər xaosda yaşayırsansə, sən xaosları böyüdürsən. Həyata bu problemlərə çevirirsən. Bu, biz yaşlı olan nəsilə də, gənc nəsilə də, bundan sonraki bütün nəsilə də aiddir yəni.
Yoxdur elə bir şey ki, Ərşad bəy, bəs həyatımızı çox planlayanda da bilmirəm indi hamıya aiddirmi, sahibkara aiddirmi? Məsələn, mən bu günümü planlamışam. Balaca bir tıxac, hansısa bir müdirin məni vaxtında qəbul etməməyi, hansısa bir force majeure işin ortaya çıxmağı mənim planlarımı axsadır. Bəs mənə bu stres yaşatmırmı? o da sizin baxışınızdan aşıldı. Siz o olan fakta necə baxırsınız? Bir şey, belə bir gözəl fikir var deyir. Eğer sen bir problemi həll edə bilərsənsə, həll et. Həll edə bilməzsənsə, onun haqqında fikirləşmək lazım deyil. Sənə heç nə verməz. Ay, nə maraqlı. Bugün elə bilirəm, özümü təlimdə hiss edirəm biraz da. Mənə elə gəlir ki, bugünkü söhbətimiz bir çox izləyicilərimiz üçün təlim xarakteri daşıyacaq. Gəlin stresə də toxunaq, çünki bugünkü dövrün, dünyanın ən böyük problemlərindən biri də stressdir. Baxmayaraq ki, bütün iş yerlərində biz həm də onu axtarırıq. Yəqin siz də belə işçiləri axtarırsınız ki, onlar stresə davamlı olsun, problemi anında həll edə bilsinlər və s. və ilaxır. Mənim, sizin və yaxud da bizi izləyən bir ailənin yeniyetmə bir evladı var. Ona nələri öyrətsin ki, o stresə dayanıqlı olsun, problemdən qorxmasın və belə deyim, ən balaca uğursuzluqda çöküş yaşamasın. İstəyirəm ki, sonuncu, bax bu fikirlərlə bugünkü söhbətimizi yekunlaşdıraq Ərşad bəy. Zümrüd xanım, bu həyat çox gözəl həyatdır. Və o olduğu kimi var. Orada heç nə dəyişmir. Dəyişən insanlardır. Və əgər lap kiçiklikdən uşağı onun qarşılaşdığı problemin həllini öyrədə biliriksə, çətinliyə düşən zaman onun qabağını almırıqsa, o çətinlik keçirsə, keçmə yollarını öyrədiriksə, o uşaqda stres 0 dərəcəsində ola bilər. Çünki niyə? Onun şəxsi daxili təcrübəsinə çevrildi o. Amma siz onun önünü alan zaman, bunu etmək problem yaşayarsan, problemlə üzləşən zaman o yox, siz onu həll edirsinizsə, onun nə mentalını, nə fiziki bədən ona, şuuru ona hazır deyil. Ondan sonra biz əbədi yaşamırıq. Biz dünyamızı dəyişdik, o qaldı. Problemlərlə üzləşən zaman nə olur? Stresə düşür. Bəs Ərşad müəllim, məsələn, uşaqlarımıza belə də soyuqqanlı yanaşanda, həm mental, həm fiziki cəhətdən onları problemlə üz-üzə qoyanda, onlara belə deyim ki, qol qənət açmayanda, biz də soyuqqanlı, laqeyd valideyn kimi ittiham olunmarıqmı? Zümrüd xanım, yox əlbəttə. Aha. Bu bizim, əgər biz belə varıqsa, bu bizim dar düşüncəmizdir. Aha. Biz nə etməliyik? Bir, övladdan əvvəl özümüzü tanımalıyıq, özümüzü tərbiyə etməliyik, öz düşüncələrimizi artırmalıyıq. Övlad böyütmək çox çətin bir şeydir. Bəli. Çox çətin bir şey. Əsl övladdan danışıram. Müasir dünyada uşaq tərbiyə eləyib, onu öyrədib cəmiyyətə vermək böyük bir dahilikdir. Bunun üçün nə edə bilərik biz? Mütləq bilmək lazımdır. Övladın tərbiyəsini, düşüncəsini necə formalaşdırmaq lazımdır. Bu yoxdursa, uşağın problemləri gələcəkdə mütləq olacaq. Depressiya düşəcək, həyata nifrət edəcək, yaşamağın çəmini tapmayacaq, dostlarından uzaq olacaq, suisidlər olacaq. Ona görə insanın mürəkkəbliyi Allah tərəfindən elə yaradılıb. İnsan canlıların ən alisidir, ən də mürəkkəbidir. Bəli. Mürəkkəb insanı mürəkkəb yollarla tərbiyə olunmalıdır. O baş, o düşüncə gözəl şeylərlə doldurulmalıdır. Bəy məcburiyyət qarşısında qalıb, uşaq böyüdükcə bilmir nə etsin, biri yalan danışsa o yalanı yığır başına, biri pis əməl edirsə onu yığır başına. Çünki bilmir, hardan götürsün, nəyə rast gəlirsə onu yığır. Biz o, Allahın verdiyi gözəl beyinə zibillər də yığa bilərik, gözəl şeylər də. Bəli. İndi valideynin borcu, məsuliyyəti oradandır. Nə verdi övladına? Zibillərin içində zibil yığdı, yoxsa vaxt ayırdı ona gözəl şeylər öyrətdi. Və ondan sonra gələcək həyatında övlad özün orada bürüzə mütləq verəcək. Ona görə deyirlər, övlad valideynin güzgüsüdür. Bəli. Amma valideynlər nə fikirləşir? Yəni biz də, mən də valideynəm. Biz çox vaxt sənə böyütdüm, çörək verdim, onu etdim, bunu etdim. Sən niyə belə zay oldun? Ən böyük səhv odur valideynin. Bəli. Özünə bax, güzgündür sənin.
Amma biz özümüzə baxmaqdan qorxuruq bəzən. Qorxuruq. Doğrudur. Günah heç kim boynuna almır. Və deyirlər ki, bu gənc nəsil zay olub. Niyə zay oldu? Ne verdin ki o zay oldu? Bəlkə vermədin? Haqlısınız. Ərşad müəllim, sonuncu sualımı ünvanlayacağam. Doymuram söhbətdən, bitmir maraqlı söhbətimiz. Amma istəyirəm ki, bu haqda da danışasınız. Çünki bilirəm ki, siz gənclərlə çox görüşürsünüz. Həm işçi olmaq istəyən, həm sahibkar olmaq istəyən, həm belə deyim, stresə dayanıqlı olmaq istəyən, uğur qazanmaq istəyən insanlarla görüşürsünüz, təlimlər verirsiniz. Bugünkü gənclərdə ən böyük xoşunuza gələn cəhətlər nədir? Qüsur kimi gördüyünüz, daha çox həlli vacib olan tərəflər nədir? Əlbəttə, mən üstün cəhətləri çox görürəm onlarda həqiqətən. Nə də? Məsələn, onlar həm savadlıdır, nə mənada savadlı, yəni öyrənməyə can atırlar və biraz intellektual inkişaf etmişdir onlar. Öyrənməyə can atmaq, nailiyyətlər əldə etmək istəyirlər. Bu çox yaxşı bir şeydir. Yəni, onların o təmiz beyninə nələrsə yazmaq olar. Bəli. Əgər onlar istəyən zaman. Çatışmayan cəhətlər nədir? Çox tənbəldirlər. Uğur ağılın yanında deyil. Uğur hərəkətin, risklərin yanındadır. Sən qərar verib hərəkət edən zaman uğurlu ola bilərsən. Sən ağıllı danışıb kitablarla, YouTube kanallarında qulaq asmaqla heç vaxt uğur əldə edə bilməzsən. İndi baxın, gənc nəsil çox informasiya aldı və dedi, mən bilirəm, mən ağıllıyam. Nə olsun? Amma hərəkəti keçirdə bilmədi. Mən öz şəxsi həyatımdan bir-iki misal çəkə bilərəm. Yəni, övladlarımla, hamısı ali savadlı, xaricdə oxuyanları da var. Amma onlar həyata addım atan zaman mən nə gördüm? Bunun elimin bildiyin üçün gördüm yəni. Bilməsəydim günahlandırardım. Sizə onu etdin, bunu etdin, getdin xaricdə milyonlar xərclədin. Nəticə niyə yoxdur? Belə günahlara yıxa bilərdim onların üstünə. Amma bilirəm ki, bu şəhərdə böyüyüb. Böyük uşaqdır. Bunun bədəni mental cəhətdən inkişaf elədi. Amma fiziki bunun bədəni hazır deyil. Nə ilə üzləşəcək? Motivasiyası var, gedir bir şeyin daha sonra problemlə üzləşən zaman deyir, yəqin bu mənlik deyil. Motivasiyasını itirir. Niyə etdi? Çünki mən onun bədənini hazırlamadım. Amma mən şəxsi həyatıma baxıram, lap uşaqlıqdan biz fiziki işlər də görərdik. Bəli, fiziki işdə bizi sağlam psixologiyamızı qoruyan tərəflərdəndir. Təbii. Təbii. Deyir, insanı istəyirsən depressiyadan çıxardasan, stressdən, onu fikirləşməyə, onu depressiya, stressə salan problemlər onun düşüncəsi olur. Oradan çıxartmaq, onun hərəkətləri, etdiyi, əlində gördüyü işlər ola bilər. Ən asan yolu odur. Gördün ki, çox fikirləşirsən, bu fikirlər səni yorur, dur bir iş gör. Haqlısınız. Ərşad müəllim, biraz öncə dediniz ki, kitab oxumaq, YouTube-dakı verilişlərə baxmaq hər şeyin həlli deyil. Amma ilk addım deyilmi? Əlbəttə, onun bir hissəsidir. Amma tək ona ümid edib, uğurlar əldə etmək mümkün deyil. Mən həyatda çox ağıllı insanların az maaşla yaşadığını görmüşəm. Amma ali təhsili olmayıb, böyük nailiyyətlər əldə edən insanlar da görmüşəm. Bəli. Ətrafınıza baxsaz, elə insanları çox görərsiniz. Nədən əmələ gəlir? Ağıllı insan nə edir? Çox analiz edir, çox fikirləşir, ideal bir zamanı gözləyir, qorxu yaradır içində. Amma o dediyimiz ali savada olmayan, ağıldan biraz az desək belə, pis çıxmasın, olan insan hərəkət edir, qərar qəbul edir, gedir, alınmır, yapışır başqa bir işdən, başqa bir iş görür. Həmişə hərəkətdə olur. Hansının nailiyyəti çox olacaq? Əlbəttə hərəkət edənin. Bəlkə elə o ilk addımı atmağın indi vaxtıdır. Ərşad bəy, mənə elə gəlir ki, sizin fikirləriniz, bugünkü suallarımıza verdiyiniz cavab bir təlim xarakteri daşıyır və düşünürəm ki, yeni addım atmağa qorxan, çəkinən, ehtiyat edən insanlara bir motivasiya olacaq. Ona görə də sizə təşəkkür edirəm. Bugün önəmli vaxtınızı, zamanınızı, bildiklərinizi bizimlə paylaşdığınıza görə. Sağ olun Zümrüt xanım. Çox xoşdur.
sizinlə dialoqda olmaq. Yəqin ki, bir də offline görüşərik. İnşallah. Dostlar, Zümrüdlə addım-addım bugün bu mövsümlük sonuncu buraxılışını sizə təqdim etdi. Mən ona görə bu mövsümlük deyirəm ki, yeni addımlarımız və maraqlı ideyalarımız var. Yeni mövsümdən elə Ərşad bəyin özü də daxil olmaqla daha böyük miqyaslı, daha maraqlı layihələr edəcəyik. Mən istəyirəm ki, addım atmaqdan çəkinməyəsiniz, qorxmayasınız. Niyə Ərşad bəylə bitirdik bu mövsümlük verilişimizi? Ona görə ki, o hamıda işığı görməyin tərəfdarıdır. O sizə addım atmaqdan qorxmamağı tövsiyə etdi. Mən isə onun fikirlərini alqışlamaq və dəstəkləmək istəyirəm. Zümrüdlə addım atdım öz işindən qalmayacaq.